Davet edeyim. Məktəbimizin direktoru, buyurun, tədbir haqqında son fikirlərinizi deyin. Çox sağ olun, Bərxudar müəllim. Mən Ağadadaş Minorinin nəvəsini və nəticələrini yanıma dəvət edirəm. Zəhmət olmasa, gələsiniz. Qoyun sizi hamı tanısın. Bəs nöşə oturmuşsunuz? Gəl də. Məsləhətləşim, gəlin də. Təbii ki, hamısı ailə üzvləri sizdə. Siz təbii ki, hər biriniz bizim şairimiz Mirzənin ailəsinin üzvlərisiniz. Bugün onun bizə qoyub getdiyi əmanətlərsiniz və bugün biz doğrudan da sizin hər birinizə minnətdarlıq edirik. Allah onun ruhunu şad eləsin ki, sizi kimi belə insanları, hər birinizdə ziyalısınız, mənim aldığım məlumata görə qoyub getmişdir. Bugün cəmiyyətimizə, Azərbaycan dövlətimizə, hər biriniz işlədiyiniz sahədə müəyyən xeyirlər verirsiniz. Ona görə bir daha həm həkimi var burada, həm filologu var, həm digər sahənin üzvləri var, hər birinizə mən minnətdarlığımı bildirirəm. Bilirsiniz ki, Azərbaycan dövləti, Azərbaycan xalqı həmişə humanist xalq olubdur. Millətini, keçmişinə qiymət verən xalq olubdur. Və bugün bizim dövlətimizin rəhbərləri də o cümlədən geniş bizə bir meydan veriblər. Keçmişimizi yada salmaq, gələcək nəsillərimizə tanıtmaq, dünyada tanıtmaq Azərbaycanımız üçün geniş şərait yaratmışdır və bunun üçün böyük-böyük işlər görür. Və bunun üçün də sizin hər birinizə biz minnətdarıq məktəbimiz adından, kəndimiz adından, ağsaqqallarımız adından. Və təbii ki, mən sizin içərinizdən bir nəfər ağbirçəyimizə söz verəcəm, iki kəlmə öz sözünüzü deyəcəksiniz. Tədbirin təşkilatçılarına mən öz minnətdarlığımı bildirirəm. Hüsan qəsəbə nümayəndə, Sağa Salim müəllim mən öz minnətdarlığımı bildirirəm. Bizim valideyn icmasının rəhbəri Həcə Allah verdiyə mən öz minnətdarlığımı bildirirəm. Həci Şahiqə, o gecikmişdi, onu öz minnətdarlığımı bildirirəm. Həci Əhliman öz minnətdarlığımı bildirirəm. Göstərdiyi maddi və mənəvi dəstəklərə görə və ümumiyyətlə bütün kəndimizin hər birinizə sizin əziz valideynlər öz minnətdarlığımı bildirirəm. Həmişə olduğu kimi, həmişə biz çağırmışıq bura, Həci Fazil bizə dəstək olubdu, Həci Xalid dəstək olubdu. Digər yoldaşlar, burada saqqallarımız və cavanlarımız dəstək olublar. Haçan biz dəvət eləmişik, nə isə xahiş etmişik onlar, bizim dərhal sözümüzə müsbət cavab veriblər. Hər birinizə, böyükdən kiçiyə, hər birinizə rəhbəri elədiyim kollektiv adından öz təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Və əziz Hüsan cəmatı, bilirsiniz ki, qarşıdan bizim 11 aprel prezident seçkilərimiz gəlir. Həmişə olduğu kimi Hüsan cəmatı bizim dövlətimizi dəstəkləyiblər, rəhbərlərimizi dəstəkləyiblər, həmişə arxasında durublar. Elə bir vaxt olmayıb ki, mən uzun illərdir burada yaşayıram, həmişə dövlətimizə sadiq olublar. Hesab eləyirəm ki, yenə də bu qarşıdan gələn tədbirlərimizdə də həmişə olduğu kimi dövlətimizə, xalqımıza, rəhbərlərimizə öz sadiqliyimizi əlbir olaraq nümayiş elətdirəcəyik və Azərbaycanın çiçəklənməsi üçün, Azərbaycanın dünyada daha yaxşı tanınması üçün öz sözümüzü deyəcəyik və mən buna əminəm. Və bizim şairəmizin, üzr istəyirəm, şairimizin, Mirzənin nəvəsinə, xanımıza söz verirəm. O da öz yəqin ki, ailəsi adından bugün onun yadigarısını sizin də deyəcəkləriniz var, buyuruz. Yəni, bildiyiniz dildə, fərq yox, Rusunun da deyə biləsin. Adım Nizaməddin müəllimdir. Hamınızı salamlayıram. Nizaməddin müəllim hər şeyi dedi. Mən üçün bir söz qalmadı. Mən çox belə ailəvi, nəvələrin adından, nəticələrin adından, bütün ailəmizin adından sizə təşəkkür edirik. Hüsan cəmatını təbrik edirik. Biz çox sevinirik ki, bizim babamızın adı şəkildi Azərbaycanda. Məktəbin adı verildi babama. Çox sağ olun, sizə minnətdarıq. Çox sağ olun. Əsas minnətdarıq.
Sağ olsun, sağ olsun Nisa xanım. Suna xanım. Çox əziyyət çəkib bizim kitabı üçün. Bu bizim babamın kitabı ilə bütün cavanlar oxuyacaqlar, biləcəklər ki, belə bir şair var. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Birinci gün ayın 19-u saat 2-də Yaşlılar Birliyinin Natəvan klubunda Ağadaş Müninin yubileyini qeyd edirik. Hamınızı dəvət edirik. Çox sağ olun, təşəkkür. Sözümüz var idi. Sizin ailə üzvlərindən söz olan yoxdur ki. Və bir daha mən, əsasən burada əziyyət çəkibdir. Pərdə arxası görsənməyən tərəfləri var bunun. Bu tədbirin təşkilatçısı Rəhlə xanım, Şəfiqə xanım, Mətanət xanım və bizim şagirdlərimiz burada. Ən başlıcası isə bütün günü bu tədbirlə bağlı artıq 2 aya yaxın müddətdə biz Mirzə Vərağa, xahiş edirəm, hamınızı alqışlayın onu. Mirzə, sizə öz təşəkkürümüzü bildiririk. Həmişə sizin bizə köməyiniz olub, dəstəyiniz olubdur. Bir alim kimi, bir dəyərli insan kimi, bir filoloq kimi. Hər birinizə öz təşəkkürümü bildirirəm. Əziz məclis iştirakçıları, bugün vaxtınızı biz aldıq, yəqin ki, mənalı keçirdik. Hamınıza çox sağ ol deyirəm. Təşəkkür eləyim hər birinizə. Çox sağ olun. Sonra xanım, bir daha təbrik edirəm və gələnlərə çox sağ ol deyirəm. Gəlin, gəl, gəl. Siz hamınız gedin, arxada deyəmirsiniz.